Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 8-də olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. 2023-cü il Azərbaycanla Rusiya arasında iqtisadi əməkdaşlıq baxımından uğurlu olub. Ticarət dövriyyəsinin 17,5%, həmçinin yük və tranzit daşımalarının davamlı artımı əməkdaşlığımızın yaxşı göstəricisidir. Bu fikirləri Prezident İlham Əliyev Rusiya hökumət sədrinin müavini hökumətlərarası komissiyanın həmsədri Aleksey Averçuku qəbul edərkən səsləndirib. Söhbət zamanı iqtisadi əməkdaşlığın geniş gündəliyə malik olduğu vurğulanıb. Qarşıda bu sahədə yeni istiqamətlər üzrə planların nəzərdə tutulduğu bildirilib. Görüşdə nəqliyyat logistika, şimal-cənub nəqliyyat dəhlizinin təşviqi ilə bağlı məsələlər ətrafında da fikir mübadiləsi aparılıb. Paytaxtda 65 bina söküləcək. İlkin mərhələdə söküləcək binalar Binəqədi, Xətai, Nizami, Nəsimi, Sabunçu və Səbay rayonlarında yerləşir. Nazirlər Kabineti bununla bağlı işçi qrupu yaradıb. Söküləcək binaların bir çoxu qəzalı vəziyyətdədir. Artıq həmin binalarla bağlı sənədlər Dövlət Şəhərsalma və Arxitektura Komitəsinə göndərilib. Hazırda komitə digər yerli qurumlarla birgə inventarlaşdırma işləri aparır. Söküləcək binalarda mənzillərin sayı, onların sahəsi və nə qədər sakinin yaşaması ilə bağlı dəqiqləşdirilmə işləri görülür. Bu binaların sakinlərin əksəriyyəti maliyyə vəsaiti ödənilməklə köçürüləcəklər. Davam edirik. Tovuzda yağan qar uşaqların sevincinə səbəb olub, görüntüləri şərhsiz təqdim edirik. Elə səhər saatlarından paytaxtda da qarlı hava şəraiti müşahidə olunur. Qardan söz düşmüşkən, qlobal istiləşmə buzlaqların əriyərək okean suyunun səviyyəsinin artması ilə nəticələnə bilər. Mümkün təhdidlərdən məlumatlı olmaq və Antarktidanın buz örtüyünün zamanda necə dəyişdiyini dəqiq müşahidə etmək üçün alimlər buz xəritəsini hazırlamağa planlaşdırırlar. Antarktika yenə tədqiqat hədəfidir. Bu dəfə araşdırmalar ərazinin buz örtüyünün xəritəsinin hazırlanması məqsədi daşıyır. Əsas hədəf Antarktikanın dəqiq və dolğun topoqrafiyasının tərtib edilməsi üçün lazımi məlumatların toplanmasıdır. İqlim dəyişikliyi üzrə hökumətlər arası panelin məlumatına görə dünyanı təhdid edən qlobal istiləşmə nəticəsində Antarktikadakı əbədi buzlaqlar əriyərək okeanda suyun səviyyəsinin dəfələrlə artmasına səbəb ola bilər. Buzdan əks olunan siqnalları göndərən 8 kanallı radar sistemindən istifadə edirik. Bu, bizə buzun qalınlığı kimi bir çox amilləri müşahidə etməyə imkan verir. Antarktika ətrafında oxşar tədqiqatları davam etdiririk. Məqsədimiz Antarktikada əriməyə başlayan nəhəng buz kütlələrinin okeana doğru irəliləməsini məhdudlaşdırmaqdır. Dəniz səviyyəsindəki artımın hesablamalarında böyük qeyri-müəyyənliklər var. Bunun təxminən 50% məhz Antarktikadakı buz örtüyünün payına düşür. Dünya okeanda suyun səviyyəsinin artımı adalar və materiklərin sahilyanı əraziləri üçün real təhlükə deməkdir. Tədqiqatçılar ölkələri artan təhlükə fonunda səyləri birləşdirərək əməkdaşlıq etməyə çağırırlar. Artıq Almanya, Finlandiya, Çin, Yaponiya da daxil olmaqla 23 ölkə çağırışa qoşulub. Belə hörmətli tamaşaçılar, bu saatdan da çatdıracağımız xəbərlər bunlar idi hələlik.